Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Malatya'da zəlzələdə həyatını itirən Şahin Vəliyevin anası yaşadığı dəhşətləri danışıb. Xəbərə doğru xəbər verir ki, Türkiyənin Malatya şəhərində baş verən zəlzələ zamanı ölüm xəbəri yayılan Şahin Vəliyevin ailəsi baş verənlərə hələ də inana bilmir. Acı xəbər Şahinin yaxınlarını tamamilə sarsıdıb. Desək, yanılmış olmalı. Xəbərə eşidən hər kəs 21 yaşlı tələbənin böyüdüyü evə gəlib. Təəssüf ki, ümid dolu baxışları indi göz yaşları ilə əvəz edir. Şahinin anası Esmira Hüseynova deyir ki, oğlunun ölüm xəbərini ilk dəfə sosial şəbəkədən eşidib. Daha sonra Türkiyədə olan qardaşı təsdiqləyib. Bakıdaydım. İlk xəbəri sosial şəbəkədən eşitdim. Sonra Malatyada olan qardaşımı yığdım. Qardaşım cənazəsini göstərdi, dedi, gətirib gəlirəm. Balam vəfasız oldu, məni qoyub getdi, söz vermişdi, məni həyatda tək qoymayacaq. Şahin Əliyev evin tək oğlu olub. Özündən sonra kiçik bacısı qalıb. Hadisə zamanı tələbələr qaçmağa çalışsalar da mümkün olmayıb. Qaçmaq istəyiblər, alınmayıb. Biri pilləkəndən yıxılıb, biri dəhlizdə. Mənim balam dəhlizdə yıxılıb. Xilas edicilər deyiblər, kimi hardan tapıblar. Çıxa bilməyib balam. Bina üstünə yıxılıb. 21 yaşlı Şahin Vəliyev Malatya şəhərində İnönü Universitetində idman ustalığı ixtisasında 4 il oxuyub.